Salam Asim TV 2016 izleyicileri, salam dostlar. Bu günlərimdə mən sizə Almaniyanın Overath şəhərində deməli Trödelmarkt deyilən, yəni Xırdavat bazarı deyilən açıq bir bazar var. Ayda bir dəfə, iki aydan bir dəfə olur bu bazar. Deməli bu bazarın adı Trödelmarkt, bir də Flohmarkt da deyirlər. Bu yəni bizim dildə desək belə bit bazarı, yəni xırda nə istəsən taparsan, belə bir şeydir. Gəldik bu bazara, bu bazardan sizə maraqlı bir şeyləri çəkməyə çalışacağım. Çəkim sizə göstərim, görək bu bazarlarda nələr olur. Diqqətimi çəkdi bu tikiş maşınları. Birinin adı Singer'di. Nömrəsi də var üstündə belə. Biri də nə bilim, Faftı, nədir, bax belə bir şeydir. Şuldugunuzu wie viel kostet die Nähmaschine? 20 Euro. 20. Aha, danke schön. Bunun bir denesi 20 euroya, iki denesini diye götürersiniz ikisine 30 euro. Ama işleyip işlememesi məlum değil. Sonra böyle bir maşın stoku var, bilmirəm nədir. Yani qədim şeyləri çoxdur burada. Belə bir qaşıq dəstəri. Burada da yazıqlar, stolun üstündə nə varsa, nə götürürsənsə ora yazıqlar. 1 euro 50 sent, nə istəsən bu qiymətlərə götürə bilərsən. Soruşmağa ehtiyac yoxdur. Burada əl işləri ilə işlənmiş taxtadan olan əl işləridir. Bunlar hamısı qədimi bir şeylərdir. Nə gözəl bir şey bu. Bu məni çox maraqlandırdı. Bunları soruşmağa dəyər. Şuldugunuz? Wie viel kostet der Artikel? Soruşaq indi bunu. Burada iki dənədir. Biri balacadır, biri yekədir bunlar. Soruşaq görək. Können Sie sagen bitte? Ja, hier bin ich. Können Sie sagen bitte, wie alt Sie die Artikel? Also ich habe die schon über 20 Jahre. Das weiß ich. Aber die waren damals schon was. Aber wie alt kann ich nicht sagen. Das weiß ich nicht. Also ich habe schon über 20 Jahre jetzt. Wenn ich die beiden nehme, wie viel kostet ihr? Was wird es denn geben? Die beiden, ne? Ja, was wird es denn geben? Ich weiß nicht. Sie wissen das genau. 3 Euro, nee, ich weiß nicht genau. Nee, nee. Nee. Was willst du geben? Sag was. Ich kann nicht sagen. Nee? Ihre Artikel. Kannst du nicht kaufen. Ja, das ist Ihre Artikel, ich kann nicht sagen. Also ich würde mal sagen, hier beide zusammen 20 Euro. Mhm. Komm. Deyir, yəni bunları, mən dedim bunların şeylərini qədimidir, deyir, çox qədimidir, amma ikisinə baha dedi. İndi qoy görək bu alınsa bunu almaq istəyirəm. Əziz dostlar, burada mənim diqqətimi bir dənə təzyiq ölçən. Baxırıq buna, bu təzyiq ölçənə. Wie viel kostet die Blutdruckmesser? 15 Euro. Ganz neu, der ist noch nicht alt. Ganz neu. Da ist der Quittung, glaube ich, auch noch drin. Ja. Ich habe den Apotheke gekauft, nur zum Messen mal kurz. Und? Funktioniert? Der funktioniert. Normal? Funktioniert ganz normal. Mhm. Yoldaşlar, der, bunu ben Apotheke'den almışam. Apotheke gekauft, hat 35 Euro gekostet. 15 wollte ich noch dafür haben. 35 euroya alıb, deyir ki, yəni 15 euroya deyir, verirəm bunu.
ganz neu. Aha, tazedir değil. Şimdi bakak görek. Bu. Können Sie ein bisschen Preis machen? 13. 13? 8 Euro? Nee. 10 Euro ich kann geben. Ja, 10. 10 Euro. Ja. Ja. Ben bunu alırım. 10 euroya verdi. Ben bunu alırım. Ich kaufe das. Danke schön. Evet yoldaşlar, gördüğünüz gibi ben o təzyiq ölçəni aldım 10 euroya. İndi də burada belə bir aparatlar var. Gördüğünüz gibi. Belə bir aparatlar var. Adı da budur. Yəqin bilənlər bilir nədir bu. Das funktioniert auch? Ja, das funktioniert. Das ist von meinem Onkel, der hat die Auflösung gemacht, der hat fotografiert. Okay. Und dann kaufe ich das. Wie viel kostet die? Die mit Objektiv kostet 25. Bu da 25 euro verir ama siz yakın bilirsiniz bunların kıymeti haldasa ne bileyim. Bizim puluna 1500-2000 manattı. Səhv eləmirəmsə, bu böyle bir şeydi. Üstündə böyle bir turbinleri de var. İlk burada uşaq oyuncaklarına rast geldik. Çok güzel uşaq oyuncakları var. Entschuldigen Sie. Wie viel kostet der Traktor? Welcher? Traktor. Die gelbe Farbe. Der hier, oder was? Ja, nein, nein, der zweite. Achso, der hier? Ja. 10er. Ich habe nicht gehört, bitte. 10 Euro. Ja, danke. Aha. 10 Euro'ya dedi o traktörü. Ama gördüğünüz bak, bak burada bu şeyler, bu uşak oyuncakları, bunlar hamısı. 50 qəpik, nə bilim, 1 euro, 50 sent, 2 euro belə qarışıq. Bax, belə bir Nokia'lardır. Belə bir telefonlar var. Wie viel kostet das Handy? 10 Euro. Bu 10 Euro'dur. Var? 10 Euro, aha. Burada musiqi alətləri mənim diqqətimi çəkdi. Baxaq onlara.
universal understanding.